Her şey dahilde konak olan müğenni Deniz hamile olduğunu efirde itiraf edip. Hamileliğinin 3. ayını yaşayan Deniz efirde ettiği itirafla herkesi təcrübləndirib. Elə ki, bir oğlan övladı olan müğənni yenidən oğul anası olacağı təqdirdə dünyaya gətirəcəyi körpəsini həmkarı Mənzurə Musayevaya verəcəyini bildirib. Qız övladı olsa özümə saxlayacam. Oğlan övladı olsa Mənzurə xanıma hədiyyə edəcəm. Bununla bağlı Mənzurə xanımla reklamlarda da danışdıq, razılaşdıq. Mən doğma övladımı hədiyyə kimi Mənzurə xanıma verəcəm. Verilişin digər qonağı Mənzurə Dənizin sözlərini təsdiq edib.